Rəşad ev tapşırığını tamamlamaq üçün 2 gün ərzində 4/3 saat vaxt sərf etdi. Kərim isə ev tapşırığını 6 gün ərzində 1/4 saatı tamamladı. Kim ev tapşırığını tamamlamağa daha çox vaxt sərf etdi? Kimin ev tapşırığına daha çox vaxt sərf etdiyini tapmaq üçün Rəşad və Kərimin hər birinin tapşırığa sərf etdiyi vaxtı tapmalıyıq. Əvvəlcə Rəşadın sərf etdiyi vaxtı tapaq. 2 gün ərzində 4/3 saat. Yəni 2 * 4/3. Başqa sözlə desək, o, 1-ci gündə 4/3 saat + 2-ci gün 4/3 saat vaxt sərf etdi. 4/3 + 4/3. Rəşad ev tapşırığını tamamlamaqə ümumi 4/6 saat vaxt sərf etdi. Kərimin sərf etdiyi vaxtı tapaq. Kərim bir gündə 1/4 saat olmaqla ev tapşırığına ümumi 6 gün ərzində bitirib. 6 * 1/4 Belə ki, 1-ci gün 1/4 saat + 2-ci gün 1/4 saat + 3-cü gün 1/4 saat. 4-cü gün 5-ci gün və 6-cı gün dörtdə bir saat vaxt sərf edib. Deməli, 6 vur 1 2 3 4 5 6 vur dörtdə bir saat. 6 ədəd dörtdə bir dörddə 6-ya bərabərdir. Kərim ev tapşırığını tamamlamağa dörddə 6 saat vaxt sərf edib. Məsələnin şərtinə baxaq. Ev tapşırığını tamamlamağa kim daha çox vaxt sərf edib? Rəşad yoxsa Kərim? Onların hər ikisi ev tapşırığına eyni qədər vaxt sərf edib. Onların hər ikisi ev tapşırıqlarını tamamlamaq üçün 4-6 saat vaxt sərf edib.